terter yıldırma rayon geçiyor, işgal edilebilmezler. Onun birçok sebepleri var, birçok. Biri körülü batalyonların hesabına, tabii ki bir de o vakit o körülü batalyonlara komandör eden Serdar Hamidov var. Hamısı bravo. Onun hesabına vesaire vesaire. Yani Hamidov kardeşler, yani o rayonu saklayabildiler evlerinde, yani. Daima Ermeniye korku olup sengerimiz, atılan top sesiyle açılmış seherlerimiz, o kadar muharibeye şahit olup terterimiz, vermeyip düşmene hiç torpağın kisik hissesin, yaşasın daim azad mənim qəhrəman şəhərim. Bu şəhər vəzir kimi igidlərin məskənidir, həm sakinlərimiz qayğı keş və mədənidir, həbir də torpağının altı qızıl mədənidir. O şəhid məzarlardır sənin yer altı sərvətin, yaşasın daim azad mənim qəhrəman şəhərim. Var elə igidlərin bilməzlər qorxu nədir, və hünər meydanımız təhlükə dolu cəbhədir. Bu vətən mübariz tək igidlərin əlindədir, dayanıb əldə silah posta qəhrəman əskərin. Yaşasın daim azad mənim qəhrəman şəhərim. Qəhrəman şəhidlərin qanlarının qisasını alaq, olsun məqlubiyyət kaş daima bizdən uzaq. Daima döyüş meydanında şanlı zəfər çalaq, olsun lələ təpə tək saysız hesabsız zəfərin. Yaşasın daim azad mənim qəhrəman şəhərim. Gənclərin qismətinə yazılmasın nakam ölüm, daima əmin amanlıq içində olsun hər günün. Daha bir valideyn çəkməsin övlad zülümün, şəhidin var xəbərinə açılmasın bir səhərin. Yaşasın daim azad mənim qəhrəman şəhərim. Так что Карабах – это Азербайджан и восклицательный знак.